Bugünkü dərsimiz Azərbaycanlılar üçün çox aktual bir məsələdir. By default, yəni laptop alan zaman orada adətən axır zamanları, axır 2 il, 2-3 ildə Windows 7 yükləmiş gəlir və əlbəttə ki, orada sadəcə ingilis dili, yəni klaviaturada yazılmaq üçün sadəcə ingilis dili olur. Buna keyboard layout deyirlər. Biz isə hər bir istədiyimiz, məsələn, götürək Arial, Times New Roman şriftini seçərək Azərbaycan dilində yazmağı öyrənəcəyik. Bunun üçün sadəcə biz onu yükləməliyik ki, həmin şriftləri seçərək, həmin keyboard layoutu seçərək biz ondan istifadə edə bilərik. Bunun üçün Puskdan keçirik. Puskda Pusk və ya Start Control Panel. Control Panel idarə etmə panelidir. İdarə etmə panelində biz axtarırıq Region and Language. Region and Language regionlar və dillər deməkdir. Bunu vururuq. Burada bizə lazım olan, bizim işimizə yarayan sadəcə Keyboard and Language hissəsidir. Keyboard and Language hissəsində Change Keyboards. Burada bizə lazım olan dil yoxdur. Yəni, ingilis dili və rus dili var. Bunun nəzərə alaraq bizə lazımdır ki, Azərbaycan dilini əlavə edək ki, istədiyimiz Azərbaycan dilinə məxsus olan hərflərdən istifadə edə bilək. Onun üçün Add düyməsini basırıq, yəni əlavə et. Burada A hərfi birinci olduğuna görə Azərlatın seçirik. Keyboard-a vururuq. Azərlatın. Və salam. OK. Gördüyünüz kimi, yəni hal-hazırda English, Russian, Azeri. Buna OK. OK. Yəni gəlin baxarın, bu əlavə edilib, yoxsa yox. Aşağıda, sağ tərəfdə baxsanız, English vursanız, Russian and Azeri. Azeri-nə vurarın, seçəyin. Keçəyin, Word-ə. Standart. Keçəyin. Azərbaycana keçirdik. Ə, Ü, R, Ö və s. Bugünkü işimiz Azərbaycanlılar üçün ən vacib dərslərdən biri idi. Bugünə bu qədər.